Dünən vəfat edən Rüstəm İbrahimbəyovun Azərbaycan kinosu üçün necə böyük itki olduğunu bilirsinizmi? Bilmirsinizsə, icazə verin onun əməyi keçən filmləri göstərim. Onun ssenari müəllifi olduğu Günəşdə Usanmışlar filmi 1995-ci ildə Oscar mükafatı kazanıb. I want to thank all my friends who worked with me. Script writer Rüstəm İbrahimbəyov. 1991-ci ildə çəkilən Urqa filmi isə Venesiya Film Festivalının əsas mükafatına layiq görülüb. Bundan başqa o, Azərbaycan kinosunda bir çox şedevrlərin ssenari müəllifidir. Həmin filmlər Ölsən Bağışla, Bir Cənub Şəhərində, Ad Günü, İstintaq və başqa şedevr filmlərdir. Ruhu şad olsun!